Son illər ölkədə boşanma statistikasında qeydə alınan sürətli artım Azərbaycanda ailə institutuna ciddi təhdid kimi qiymətləndirilir. Çox təəccüblüdür ki, boşanmaq üçün məhkəmələrə edilən müraciətlərin qanunla nəzərdə tutulan müddətdən daha tez müsbət cavablandırılması da vurğulanan statistikanın böyüməsi ilə nəticələnir. Bu barədə Yeni Çağa danışan ekspertlər məhkəmələrin boşanmaların qarşısının alınmasında oynaya biləcəkləri rolu dəyərləndiriblər. Ailə Məcəlləsinin 20.2-ci maddəsinə görə məhkəmə boşanmaq istəyən tərəflərin barışması üçün 3 ay müddət müəyyən etməklə işi təxirə sala bilər. Lakin maraqlıdır ki, tərəflərin barışması üçün heç bir dəstək tədbirləri həyata keçirilmir. Sosioloq Əhməd Qəşəmoğlu isə saytımıza açıqlamasında problemin həllində çıxış yolunun məhkəmələr olmadığını və daha ciddi tədbirlərin görülməsindən danışıb. İş məhkəməsi ayrıca elmə səslərlə fəaliyyət proqramı qurulmalıdır. Yazılmalıdır və bu fəaliyyət proqramı da həyata keçməlidir. Bu məsələyə münasibət bildirən vəkil Roman Qaraşov Yeni Çağa açıqlamasında belə deyib. Hakim birbaşa həmin şəxslərin həyatına müdaxilə etmir və onları məcburi şəkildə bir yerdə yaşamağı da tövsiyə eləyə bilməz. Çünki təbii ki, hər iki tərəf anlaqlı şəxsdir və müstəqil hüquq və fəaliyyət qabiliyyətlərinə malikdirlər. O baxımdan da yəni hər hansı bir ailəyə hakim tərəfindən müdaxilə edilməsi təbii ki, doğru bir hal olmazdır. Lakin məlumdur ki, hal-hazırda mediasiya institutunun tətbiqi ilə bağlı qanunvericilik formalaşdırılır. Eyni zamanda onun yaxın gələcəkdə tətbiqi də nəzərdə tutulub.